ilin payızında Bakı ilə Maxaçqala arasında sərnişin qatarı işə düşə bilər. Bu barədə Rusiyanın Şimalı Qafqaz Dəmir Yolu İdarəsinin rəisi Vladimir Piastolov məlumat verib. Bildirilib ki, payızdan etibarən iki şəhər arasında rahat CVR vagonlarından ibarət qatarın sərnişinlər üçün əlverişli cədvəl əsasında hərəkəti nəzərdə tutulub. Belə ki, qatar axşam yola düşüb səhər tezdən mənzil başına çatacaq. Qeyd edək ki, Maxaçqala ilə Bakı arasındakı qatar reysinin açılması məsələsi hələ 2018-ci ilin aprel ayından gündəmdədir. Həmçinin Azərbaycanla Dağıstan paytaxtları arasında birbaşa təyyarə reysinin də açılması bir müddət əvvəl gündəmə gətirilmişdi.